Aprel 26-da Sabravad rayon Beşdəli kənd sakini Gəlan Balakiyevanın öldürülməsi faktı üzrə rayon prokurorluğunda başlamış cinayət işinin istintağı tamamlanıb. Sabravad rayon prokurorluğundan lentaza verilən məlumata görə istintaqla Sabravad rayon Beşdəli kənd sakini Ehtram Tərverdiyevin qeyd edilən tarixdə orta dərəcəli spirtxorçluq vəziyyətində olarkən xidməti vəzifələrinin icrası ilə əlaqədar onun yaşadığı ünvanə gəlmiş polis əməkdaşlarına atdığı daş parçasının həmkəntisi Gəlan Balakiyevanın baş nahiyəsinə dəyməsinə cəhdləsinə sonuncunun ehtiyatsızlıqdan öldürülməsinə əsaslı felərməyə yönədilib. Etiram Tarverdiyeva Cinayət Məcəlləsinin 124.1 ehtiyatsızlıqdan adam öldürmə, 221.3 silah kimi də istifadə olunan əşyalardan istifadə edilməklə törədilən xuliqanlıq və 315-ci hakimiyyət nümayəndəsinə qarşı zor tətbiq etmə maddələri ilə yekun ittiham elan edilərək barəsində həbs qəti imkan tədbiri seçilib və cinayət işi baxılması üçün aidiyəsi üzrə məhkəməyə göndərildi.